Kanal 13-ün efirində yeni proyekt. Sizin səfirin baxış bucağı. Mən Fövqəladə Vəsaitli Səfir İsfəndiyar Vahabzadə hər həftə sizinlə görüşəcəyim. Ölkə daxili və ölkə xarici məsələlərə onun baxış bucağından baxacaqsınız. Elmi dillə yox, diplomatik dillə yox, sizin başa düşə biləcəyiniz dillə sizinlə öz fikirlərini bölüşün. Onun baxış bucağı daha sərt və kəskin olacaq. Hamının üzünə baxıram və öz sözümü deyirəm. Səfir İsfəndiyar Vahabzadə Kanal 13-ün efirində. Mən biraz sərt danışıram. Mən düşündüyümü deyirəm. Xalqı müharibəyə səsləyirəm. Sülhə müharibə ilə nail olarlar. Ən gərgin məsələlərə münasibət bildirəcək. Tez-tez deyirik ki, biz Rusiyayla müharibə edə bilmərik. Niyə müharibə edə bilmirik Rusla? Rus əvvəlki Rus deyil, inandırıram sizi. Sülh istəyirsənsə, müharibə hazır olmalısın. Hər həftənin şənbə günü Kanal 13-ün efirində izləməyi unutmayın.